Əziz izləyicilər, mən hal-hazırda düz qırıqlı kənd körpələr evindəyəm. Afət xanımın səsinə səs verməyə gəlmişəm. Hər kəsə məlumdur ki, Afət xanımın oğul balası illərdir ki, qəza nəticəsində xəstə düşüb, yataq xəstəsidir. Biz Afət xanımı çox dəyərli bir xanım kimi tanıyırıq, bunu hər kəs bilir. Ən əsası da onu elə şəhidlərimizin ziyarətindən tanımışıq, çünki özü də hər zaman bir kollektiv rəhbəri olaraq şəhidlərimizin anım günlərində, onların ad günlərində, onların ailələrinin yanında olur, ziyarətlərində olur. Elə bu yolda biz bir-birimizi tanımışıq. Bizim üçün çox dəyərli bir xanımdır Afət xanım. Eyni zamanda nizam-intizamlı bir rəhbərdir. Biz buna şahidik, bilirik. Və bugün onun balasının fəryadına gəlmişik, özünün fəryadına gəlmişik. Çünki onun balası illərdir, xəstəsdir, evlidir balası, balasının körpələri var. Elə Afət xanımın öz dilindən eşitsək daha yaxşı olar. Buyurun Afət xanım. Çox sağ olun Gülnaz xanım. Təşəkkür edirəm mənim fəryadımı eşidib gəldiyinizə görə. Mən Tovuz rayon Düz Qırılıq kənd körpələr evi uşaq bağçasının müdürü işləyirəm. 2019-cu ildən işləyirəm. Və mən Azərbaycan xalqımın qarşıdan gələn Novruz bayramını təbrik edirəm. Başqa şəhid analarımız olmaqla, qazilərimiz olmaqla, qazi analarımız, qazi atalarımız olmaqla bütün şəhid analarımızın, qazi analarımızın qarşısında baş əyirəm. Və mən hər kəsə təşəkkür edirəm ki, mənim fəryadımı bütün sosial şəbəkədə kanalların hamısı məndən intervi götürməyə gəlir. Hamı mənim fəryadımı qulaq asmağa gəlir ki, bizim gözəl ölkə rəhbərlərimiz, birinci vice prezidenti Mehriban xanım Əliyevə, İlham Əliyev cənabları və gözəl Leyla xanımımız var, onun evladı. Onlara mənim fəryadımı çatdırın, çox xahiş edirəm. Mənim oğlum 2020-ci ildə avtoqaza keçirdi. Oğlumun boynu qırılıb, 2 dəfə əməliyyat olub, Gəncə şəhərində zahir doktoru eləyibdi. Oğlum çox acınacaqlı vəziyyətdədir. Bursa şəhərinə yollamışdıq, Türkiyənin Bursa şəhərində. Bizim kəndimizin qohumlarının, el oğullarımızın, Rusiyada olan vətəndaşlarımızın, yəni, elədiyi xeyriyyətçiliklə onlar, mənim oğlum getdi Türkiyədə müalicəyə və orada Bursa şəhərində rehabilitasiya mərkəzində irəliləyişlər var idi. Qazilərimiz olan yerdə oğlum orada irəliləyiş olurdu. Daha sonra oğlumun bağırsağına infeksiya keçdi. Oğlumun vəziyyəti çox pisləşdi. Yəni, oğlumu keçirdilər infeksiyonlu balinsiyaya. O infeksiyonlu balinsiyaya keçəndən sonra sən demə, burada bu birisi balinsiyada oğlumun əşyaları olduğuna görə buraya pul ödəməliymişlər. Artıq pulumuz qutardı, yəni vəsaitimiz qutardı. Mən özüm çox mərd xanımam, həmişə öz mərdliyimdən fəxr eləmişəm. Mənim üstümdən tanklar keçdə belə, mən onu öhdəsindən gələn xanım olmuşam. Mən həmişə öz körpələrimə də, məsələn, bu qayğını göstərmişəm. Ümumiyyətcə, mənim oğlum da vətənpərvər oğlu olubdur. Yaralı əsgərlərimizə 44 günlük müharibədə kömək olub, aptiklərimizdən dərman ləvazimatı daşıyıbdır. Daha sonra mənim oğlum həqiqətən yəni, kasıb ailələrin yanında olub, xeyriyyəçi işlərlə məşğul olub, kömək eləyib hər kəsə, kəndimizin oğullarına, quhum, əqrəbiyə, hər kəsə. Mənim oğlum çox mərd uşaq olub. Oğlum artıq dedi ki, mən 44 günlük müharibəyə mən də getmək istəyirəm. Unatan oğlum avariya düşdü, oğlumun boynu qırıldı. Ona görə də mən Azərbaycan xalqına üzümü tutub deyirəm, mənim səsimi ölkə rəhbərlərimizə çatdırın. Çox xahiş edirəm sizdən, gözəl insanlar, gözəl iş adamları, bizim ölkədən xaricdə olan iş adamlarımız, ölkəmizdə olan iş adamları. Mən Mehriban xanımın əllərindən öpürəm, əyaqlarından öpürəm, balalarının əyaqlarından öpürəm, əllərindən öpürəm, İlham Əliyevin əllərindən, əyaqlarından öpürəm. Xahiş edirəm, mənim səsimi ölkə rəhbərimizə çatdırın. Mən məktublar yazmışam. Geri dönüş olubdur ki, biz ölkədən xaricə yollaya bilmərik. Mənim oğlumun Türkiyədə fakt malicəsi var. Mənim oğlum əməliyyat olarsa, ilik götürülərsə, boynuna cisim qoyularsa, GPS qoyularsa, mənim oğlum heç olmasa əlinlə özü ağzına yemək aparaq. Mənim oğlum 3 dənə körpə balı ilə qalıb. Mən də bilmirəm, bir gün varım, səhər yoxam. Mən öz gücümə indiyə qədər, yəni bu işləri eləmişəm. Artıq gücüm qalmayıb.
Mənim bir ana fəryadıma kömək edin. Dözə bilmirəm. Allaha and olsun. Dəfələrlə demişəm ki, mən niyə yaşayıram ki? Mən yaşamamalıyam. Çünki onun üç körpə balası. Mənim oğlum, kaş mənim özümə olaydı. Mənim oğlum bəlkə də mən Amerika'ya da barardı. Mənim oğlumun o qədər gözəl ürəyi var idi. Mənim oğlum imkanı da gözəl idi. Özüm də yana heç cürə istəmirdim ki, kiminsə qabağında əyləm. Ancaq indi mən əyildim. Ailənin vəziyyəti məni çox əydi. Tək qalmışam. Ay Azərbaycan xalqı. Mən demirəm kimsə cibindən mənə pul versin. Mən heç kimdən pul istəmirəm. Sadəcə mənim rəhbərlərimə mənim səsimi çatdırın. Çünki biz güclü ölkənin rəhbəri olan İlham Əliyev cənabları, Mehriban xanımın sayəsində sıx birləşmişik. Biz həmişə dəstəkləyirik bizim ölkə rəhbərlərimizi. Ölkə rəhbərlərimiz çox mehriban insandır, insanlara kömək eləyən insandır. Qurban olum sizə, xahiş eləyirəm. Çox xahiş eləyirəm, Mehriban xanım. Əgər mənim səsimi işidirsənsə, sizə qurban olum. Balalarına qurban olum. Özünə qurban olum. Nə olar, siz mehriban insansınız, adınız kimi gözəl insansınız. Mən balama kömək edin, mən balam əməliyyat olsun. Mən bütün Azərbaycan xalqından, bacılarımdan, qardaşlarımdan, Azərbaycandan kənarda olan mərd qardaşlarımdan, mərd bacılarımdan, hamısına qurban olum, hamısından xahiş eləyirəm. Mənim səsimi çatdırın, sizə qurban olum, nə olar, başınıza dönüm. Valla, Allaha and olsun, əgər mənim evladım bu vəziyyətdə olmasaydı, heç cürə mən heç kimdən kömək istəməzdim. Sizə qurban olaram.